Salam, Kanal 13-ün efirində mən Lamiya Şerpanovanın təqdimatında günün əsas xəbərlər buraxılışına baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olmağı və videoların daha çox insana çatması üçün bəyəni paylaşmağı unutmayın. Bir neçə gündür ki, bir sıra xarici mətbuatda Azərbaycanın 3 şəhərində Türkiyənin aviasiya hərbi bazalarının qurulacağı barədə xəbərlər dərc olunur. Azərbaycan Müdafiə Nazirliyinin mətbuat xidmətinin rəisi Polkovnik Vaqif Dərgahlı məsələyə münasibət bildirərək deyib ki, yayılan məlumatlar həqiqət əks etdirmir. Stat. Azərbaycan Respublikası tərəfdar çıxdığı beynəlxalq müqavilələrdə nəzərdə tutmuş hallar istisna olmaqla öz ərazisində xarici hərbi bazaların yerləşdirilməsi siyasətindən kənardır. Nəzər almaq lazımdır ki, Azərbaycan qoşulmama hərəkatının üzvüdür və 2019-2022-ci illərdə bu hərəkatın sədridir. Statın sonu. Ermənistan və Azərbaycan təhlükəsizlik xidmətlərinin rəhbərləri neytral sərhəd yanı zonada görüşüblər. Görüş zamanı əsirlərin mübadiləsi müzakirə edilib. Bu barədə Ermənistan Milli Təhlükəsizlik Xidmətinin mətbuat mərkəzi məlumat yayıb. Məlumatda deyilir ki, Ermənistan Milli Təhlükəsizlik Xidmətinin direktoru Armin Abazyan Ararat vilayətinin Yeraxs kəndi yaxınlığındakı neytral sərhəd zonada Azərbaycan Dövlət Təhlükəsizlik Xidmətinin rəisi Əli Nağıyev ilə görüşüb. Görüş zamanı əsirlərin mübadiləsi və itkin düşmüş şəxslərin axtarışı məsələləri müzakirə edilib. Azərbaycan Xarici İşlər Nazirliyinin rəsmi nümayəndəsi Leyla Abdullayeva Ermənistanla qarşılıqlı vizasız rejimə malik ölkələrin siyasına Azərbaycanın daxil edilməsi barədə Ermənistan Xarici İşlər Nazirliyinin saytında yayılmış məlumata münasibət bildirib. O deyib ki, diplomatik münasibətlərin qurulması üçün qarşılıqlı şəkildə suverenlik və ərazi bütövlüyü sərhədlərin toxunulmazlığını tanımaq və hörmət etmək lazımdır. Stat, qeyd etmək istərdik ki, iki ölkə arasında gediş-gəlişi tənzimləyən hər hansı beynəlxalq müqavilə imzalamayıb, odur ki, hazırki mərhələdə qarşılıqlı prinsip əsasında vizadan azad etmədən danışma əsasızdır. Statın sonu. Qeyd edək ki, bu məsələ İlham Əliyevin Ermənistan rəsmi şəxslərinin Qarabağa səfərlərinə son qoyulması tələbindən sonra erməni tərəfindən aktuallaşıb. Ermənistan Xarici İşlər Nazirliyinin nümayəndəsi buna cavab olaraq deyib ki, iki ölkə arasında vizasız rejim fəaliyyət göstərir. Azər Xalçı Açıq Səhmdar Cəmiyyətinin rəhbəri həbs edilib, bu barədə Baş Prokurorluğu Mətbuat Xidməti məlumat yayıb. Məlumatda deyilir ki, Azər Xalçı Açıq Səhmdar Cəmiyyətinin idarə heyətinin sədri vəzifəsində işləmiş Muradov Vidaydi Aydınoğlunun qanunsuz əməlləri ilə əlaqədar Baş Prokurorluğa daxil olmuş materiallar əsasında aparılmış araşdırma nəticəsində Azərbaycan Respublikası Cinayət Məcəlləsinin müvafiq maddələri ilə cinayət işi başlanılıb. Aparılan istintaq tədbirləri ilə Vidaydi Muradovun qeyd olunan vəzifədə işləyərkən 9 dekabr 2016-cı il tarixindən 31 dekabr 2019-cu il tarixinə dək olan müddətdə digər şəxslərlə qabaqcadan əlbir olaraq Azər Xalça ASC-yə məxsus xalça istehsalı üçün nəzərdə tutulan ipin formal müqavilələrin bağlanması yolu ilə aldı-satqı məqsədi ilə bir neçə hüquqi şəxsə məxsus bank hesablarına ümumilikdə 3 milyon 435 min manat məbləği pul vəsaitin köçürülməsinə və həmin məbləğin 1 milyon 149 min manat olan hissəsinin nağdlaşdırılmaqla mənimsənilməsinə, hərəkətləri ilə cəmiyyətin qanunla qorunan əmlak və sair hüquqlarına, ha belə qanuni mənafiələrinə mühüm zərər vurmaqla vəzifə səlahiyyətlərinə sui-istifadə etməsinə, eləcə də rəsmi sənədlərə bilə-bilə yalan məlumatlar daxil etməklə vəzifə saxtakarlığı törətməsində əsaslı şübhələr yaranıb. Bundan başqa Vidaydi Muradovun 20 dekabr 2017-ci il tarixdən 18 fevral 2019-cu il tarixədək olan müddətdə cəmiyyətə məxsus müxtəlif ölçülü xalçaları təsisçisi olduğu Azər İlmə MMC-yi ucuz qiymətə satılmasına nail olmaqla 339.427 manat məbləğində əmlakı mənimsəyərək Azər Xalça ASC-nin qanuni mənafiələrinə
təkrarən mühüm zərər vurmaqla vəzifə səlahiyyətlərinin sui-istifadə etməsinə əsaslı şübhələr yaranıb. Ha belə, Vidadi Muradovun 28 mart 2019-cu il tarixində xarici bazarlarda 800 min ABŞ dolları həmin dövrün rəsmi məzənnəsi ilə 1 milyon 360 min manat təşkil edən yun təmizləmə xəttinin alınmasının mümkün olmasına və həmin alqı satqının rəhbəri olduğu cəmiyyət üçün maddi baxımından daha səmərəli olmasına baxmayaraq, istintaqla şəxsiyyətləri araşdırılan qeyriləri ilə qabaqcadan əlbir olaraq Azərxalca ASC-yə məxsus olan əmlakı israf etməklə talamaq məqsədi ilə cəmiyyət üçün maddi cəhətdən daha ağır şərtlərlə Almanya Federativ Respublikası ərazisində fəaliyyət göstərən şirkətlərdən biri ilə dəyəri 5 milyon 314 min avro, yəni 10 milyon 167 min manat təşkil edən kvadrat müqaviləsini bağlayaraq müqavilənin tərkib hissəsi kimi yun təmizləmə xəttinin alınması üçün 1 milyon 800 min avro, təqribən 3 milyon 444 min manat məbləğində pulun Azərxalca ASC-nin bank hesabından şirkətin bank hesabına ödənilməsinə nail olmaqla Azərxalca ASC-yə məxsus cəmi 2 milyon 84 min manat məbləğində əmlakı israf etməsinə həmin hərəkətləri ilə təkrarən vəzifə səlahiyyətlərindən sui-istifadə etməsinə əsaslı şübhələr yaranıb. 9 yanvar 2021-ci il tarixində Muradov Vidayda Aydın oğluna Azərbaycan Respublikası Cinayət Məcəlləsinin 179.4, 308.2 və 313-cü maddələri ilə ittiham elan edilmiş rayon məhkəməsinin qərarı ilə barəsində həbs qətimkan tədbiri seçilib. Dünən yanvarın 8-də Azərbaycan Milli Elmlər Akademiyasının rəyasət heyətinin bu ildə ilk iclası keçirilib. Bu barədə Elmlər Akademiyası məlumat yayıb. Məlumata görə iclasda Azərbaycan Milli Elmlər Akademiyasının fizika institutunda aparılmış yoxlamanın nəticələri dinlənilib. Yoxlama institutun 2018-2020-ci illər üzrə kadr, kargüzarlıq, maliyyə, əmək və icra intizamı, habelə elmi cihaz və avadanlıqların mövcud vəziyyətinin öyrənilməsidir. Məqsədi ilə 2020-ci ilin 17-25 dekabr tarixlərində aparılıb. İnstituta mükafatların verilməsi, ezamiyyə xərclərinin qanunvericiliyin tələblərinə uyğun ödənilməməsi, institutun fəaliyyəti üçün dövlət büdcəsindən ayrılmış pul vəsaitlərinin qanunsuz və əsassız olaraq başqa təşkilatlara ödənilməsi, büdcədə qalan artıq pul vəsaitlərinin əsassız silinməsi, kadr fəaliyyəti üzrə əmək qanunvericiliyinin tələblərinin kobud şəkildə pozulması, qanunsuz və əsassız əmrlərin verilməsi, kərgüzarlıq fəaliyyətinin qanuna uyğun aparılmaması, habelə əmək və icra intizamının kobud şəkildə pozulması aşkar olunub. Qeyd olunanlara nəzər alaraq Fizika İnstitutunun direktoru akademik Nazim Məmmədov, İnstitutun elmi işlər üzrə direktor müavini akademik Cavad Abdinov, həmin İnstitutun baş mühasibi İradə Qulubəyeva və kadrlar şöbəsinin müdiri Pərvanə İskəndərova vəzifələrindən azad ediliblər. Fizika İnstitutunun direktor vəzifəsinin səlahiyyətlərini müvəqqəti olaraq akademik Adil Qəribova tapşırılıb. Türkiyə dünən Türksat 5A Pekini geostasionar orbitə qaldırdı. Pek ABŞ-ın Florida ştatındakı Cape Canaveral bazasından uğurla kosmosa göndərilib və 35 dəqiqə sonra ondan gələn ilk siqnal qəbul olunub. Bu, Türkiyənin orbitdəki 4-cü Pekidir. Türkiyə bu dəfə Pekini hazırda dünyanın bir nömrəli zəngin insanının Elon Musk'ın rəhbərlik etdiyi SpaceX şirkətinin Falcon 9 raketi vasitəsilə qaldırıb. Hansı ki, ötən il erməni lobbisi Elon Musk'ın rəhbərlik etdiyi SpaceX şirkətinin əməkdaşlarına kütləvi spam emaillər göndərmişdilər. Onlar Musk'dan Türkiyənin Turksat 5A Pekinin orbitə çıxarılması ilə bağlı sifarişini ləğv etməyi tələb edirlər. Turksat 5A-nın kosmosa məhz SpaceX ilə qaldırılması məsələsi 2-3 il bundan öncə Musk'ın Türkiyə Prezidenti Erdoğanla görüşündə qərar alınmışdı. Görüşdə Türkiyənin Turksat 5A və 5B telekommunikasiya peyklərinin SpaceX vasitəsilə orbitə qaldırılması haqda müqavilə imzalanmışdı. Türklər Musk'la əlavə olaraq elektrik avtomobili, alternativ enerji və Tesla ilə əməkdaşlıq haqda da razılaşmalar imzalayıblar. Müqavilə şərtlərinə görə ötən ilin noyabrın 30-u Turksat 5A-nın
SpaceX vasitəsilə orbitə qaldırılması nəzərdə tutulurdu. Güman ki, məhz həm də qeyd olunan problemlərlə bağlı Pekin orbitə çıxarılması ləngiyib. Maraqlı məqamlardan da biri odur ki, TürkSat 5A-nı Airbus hazırlayıb. Yeni 5-ci nəsil Peki olan TürkSat 5A-nın 30 il ömrü olacağı deyilir. Türkiyənin Nəqliyyat və İnfrastrukturu Naziri Adil Qara İslamoğlu Pekin öz orbitinə doğru irəlləməyə başladığını deyib. Stat, TürkSat 5A Pekindən 35 dəqiqədən sonra siqnal gəldi. Peki səyahətinə davam edir. Bu səyahət 4 ay çəkəcək. Testlərimiz yerinə yetiriləndən sonra Peki aktivləşəcək. Statın sonu. Qeyd edək ki, Pekin idarəsi Gölbaşı Peki yer stansiyasına veriləcək. İndoneziyanın paytaxtı Jakarta'dan Qərbi Kalimantan əyalətinin mərkəzi Pontianak şəhərinə reys yerinə yetirən ölkənin Sriwijaya Air aviaşirkətinə məxsus təyyarə ilə rabitə əlaqəsi kəsilib. Məlumata görə təyyarə bir dəqiqədən də az müddət ərzində 10.000 futdan çox yüksəkliyə qalxıb. Rabitə əlaqəsinin kəsilməsi uçuşdan 4 dəqiqə sonra baş verib. İndoneziyanın Axtarış Xilas Etmə İdarəsinin nümayəndəsi Yusif Lətif Boeing 737-500 avialayneri ilə əlaqənin kəsildiyi xəbərini təsdiqləyib. İlki məlumata görə hava gəmisində 50-dən çox sərnişin olub. Daha sonra qəzaya uğradığı iddia edilən ərazidə təyyarə qalıqları və cəsəd hissələrinin tapıldığı məlum olub. Sinxua agentliyi yerli televiziyaya istinadla təyyarənin qalıqlarının və cəsədlərin tapılması barədə məlumatın sahil mühafizəsi gəmisinin kapitanı tərəfindən verildiyini qeyd edib. Twitter ABŞ prezidenti Donald Trump'ın hesabını bir dəfəlik dondurub, bu barədə sosial şəbəkənin özü xəbər yayıb. Xəbərdə deyilir, Donald Trump'ın hesabının son yazılarını və ona əhatə edən konteksti diqqətlə nəzərdən keçirdikdən sonra şiddətə təhrikin bundan sonra da davam etmə riski səbəbindən hesabı həmişəlik dondururuq. Twitterdə və başqa şəbəkələrdə yanvarın 17-sində ixtişaşlar və hücumlara dair təkliflər də daxil olmaqla gələcəkdə silahlı etiraz planları yayılmağa başlayıb. Twitter heç bir hesabın qaydalardan daha ali olmadığını və platformanın şiddətə təhrik etmək üçün istifadə edilə bilməyəcəyini xüsusilə vurğulayıb. Bax belə bugünlük və bu saatlıq bizdən bu qədər. Növbəti gündə görüşmək ümidi ilə hələlik.